Abşeronda qanunsuz quş əti kəsimi sexi aşkarlanıb. Qida Təhlükəsizliyi Agentliyinin Sumqayıt Regional Bölməsi tərəfindən Saray qəsəbəsindən Azadlıq küçəsində vətəndaş Ruslan Fətəliyevin fərdi həyat yani sahəsində reyd keçirilib. Saray qəsəbəsində vətəndaş Ruslan Fətəliyevin toyuq kəsimi müəssisəsindəyik. Qeyd edim ki, Ruslan Fətəliyev burada qeyri-qanuni olaraq fəaliyyət göstərib və burada toyuqları kəsdikdən sonra digər avadanlıqlara toyuqları gətirərək burada primitiv şəkildə, antisanitar vəziyyətdə təmizləndikdən sonra bu pəncərə vasitəsilə içəri ötürülüb və burada xüsusi qablarda o toyuğun qablaşdırılması və satışı həyata keçirilib. Reyd zamanı qanunsuz fəaliyyət göstərən sexdə antisanitariyanın və normativ qaydaların kobud şəkildə pozulduğu aşkar edilib. Müəssisədə mənşəyə məlum olmayan, baytarı nəzarətdən keçməyən, müvafiq daşınma sənədləri olmayan diri quşlar gətirilərək kəsimi həyata keçirilir və kəsim prosesində heç bir baytarı nəzarət həyata keçirilmir. Eyni zamanda daşınma satış prosesi ilə də bağlı zəruri məlumatlar təqdim edilməkdir. Müəssisə rəhbəri Ruslan Fətəliyev bu işə bir həftədir başladığını, buna görə aidiyyatı qurumlardan icazə almadığını etiraf edib. Əvvəl başqa bir ərazidə işləyirdim, icarə müqaviləsi ilə. Buranı da bir həftə 10 gündə açmışam, belə deyək. Yəni, az miqdarda da toyuq kəsmişəm, öz şəxsi həyətimdir. Mən heç nədən boyun qaçırmıram ki, mən bütün inzibati məsuliyyət daşımağa hazıram. Yəni, eləmişik, kəsmişik, toyuq kəsmişik, az miqdarda da toyuq kəsmişəm. Müəllim yaxınlaşan kimi də özüm dedim ki, bəli, olur. Nə yolu nədirsə göstərin, köməkliyi eləyin, sənədləşdirir, oturaq rəsmi qaydada sənədləşdirir, işləyir. Aşkarlanan faktla bağlı qanuna uyğun addımların atılacağı bildirilib.